بسم الله الحمد لله والصلاة والسلام الأتمان الأكملان على خير خلق الله وعلى آله وصحبه ومن والاه رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الحزن إذا شئت سهلا أسأل الله العظيم رب العرش الكريم الإخلاص والقبول فيما نقرأ ونقول ونفعل أمين وبعد وأبو مالك كتابندا تطوع بابندا يعني نافلة إبادتلار ويات نافلة نمازلار سرسندا إشاء نمازن سنتي نمازنا gəlib çatdıq. Və yenə də bütün namazlarda apardığı bölgü kimi burada da işə namazından qabaq sünnət varmı, yoxmu məsələsini öndəmə qoyur. Və deyir ki, yüstəhəbbü limən şə, müstəhəbdir işə namazından öncə kim istəyərsə iki rəkat qılsın. Bu hansı iki rəkatdır? İşanın iki rəkatı deyil, işanın iki ilk sünnət rəkatı haqqında heç bir şey sabit olmamışdır. Bəs bu babı hardan çıxartdın, Əbu Malikdən soruşsan, deyər ki, li'umumul hədis, ümumi hədisin ümumünə daxil olur. Hər iki əzan arasında namaz var və yaxud iki rəkat var, kim istərsə qılsın hədisi. Keçən dərslərdə götürdük və dedik ki, əzan ilə iqamə, iki əzan adlanır və işə namazında əzan və iqaməsi olur. Həmin bu iki rəkat budur. İşə namazından sonra isə ratib, müəkkəd, iki rəkat namaz var. Və biz bu iki rəkat namazı İbni Umarın Aişə və Ümmü Həbibən hədislərindən, radiyallahu anhum hədislərindən götürdük. Sonra cədvəl qoyur Əbu Malik öz kitabında və cədvəl belədir. Salatül fəcr, fəcr namazı, iki rəkatlı namazdır, fəcr, yəni fərz namazı. İki rəkat namazdır. Ondan öncə iki rəkat ratib müəkkəd tərk olunmayan iki rəkat sünnət var. Zöhr namazı 4 rəkatlıq fərz namazdır. Ondan öncə ya 2, ya da ki 2 və 2, 4 rəkatlı və zöhrdən sonra 2 rəkatlı da sünnət müəkkəd namazlar var. Əsr namazı 4 rəkatlı namazdır. Ondan qabaq Əbu Malikin tərcəsinə görə heç bir namaz yoxdur. Çünki Əbu Malik asırdan qabaq gələn hədisləri öz tərcəsində zəif gördüyünə görə sanki əsr namazına qabaq heç bir ratib yoxdur. Səhi odur ki, Allah doğrusunu bilir. Məsələ ixtilafında qalır. Yəni, o hədis kimə görəsə səhi olsa, əsr namazının ratibi var. Ancaq bu ratib müəkkəd deyil. Yəni, digər ratiblər kimi müəkkəd deyil. O da ki, 4 rəkat olur. Və yaxud da ki, o ratib namazını, əsr namazın ratibindən görməyənlər üçün sadəcə olaraq 2 rəkat nafilə var, 2 əzan arasındakı nafilədən. Məğrib namazı 3 rəkatlı fərz namazıdır. Onun ilk sünnəti yenə də yoxdur. Sadəcə olaraq kim istərsə 2 əzan arasında, yəni iqamə ilə əzan arasında 2 rəkat namaz qılar və son 2 rəkatı ratib müəkkəd namazdır. İşə namazı 4 rəkatlı fərz namazıdır. İlk sünnəti yoxdur. Kim istərsə 2 rəkat namaz qılar, nafilə niyyəti ilə 2 əzan arasındakı hədisə görə. Ancaq işanın son ratib müəkkəd sünnəti var, o da 2 rəkatdır. Sünən qeyrə ratibə nə deməkdir? Ratib olmayan sünnətlər nə deməkdir? O namazlardır ki, fərz namazlarına tabe deyil bir və həmçinin həmin namazlara murabitəli deyil, yəni bağlı deyil. Bu, qeyri-ratib olan sünnətlərdir. Sonra Əbu Malik salatul vitr, vitr namazına keçir və onun tərifini verir və deyir ki, vitr fəthə ilə vav və kəsrə ilə avvatru kimi mənasına gəlir. Lüğəti tək ədəd mənasına gəlir. Əl-vahid, misal üçün, və səlasətu, və xamsətu kimi. Yəni, tək, fars dilində desək, yek, aydında vitr mənasına gəlir. Yəni, tək ədədlər. Yəni, bura daxildir 1, 3, 5 və bunun misalında. Lüğəti mənasına
dəlil sünnə-i şərifdən qavluhu sallallahu aleyhi ve sellem innallaha vitrun yuhibbul vitra. Həqiqətən Allah subhanahu teala təkdir və tək olanı sevir. Bu hədis İmam Buxarinin və Müslimin hədisidir. Və həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellemin digər hədisində Mən istəcmara fəl yüktir. Kim istəcmar edərsə, yəni daş ilə təmizlik edərsə təharətində qoy vitr etsin. Yəni daşın sayını tək etsin, yüt eləməsin. Bu şəkildə əməl etmək də sünnətdir və bu hədis bizim yadınıza salın. Təharət babında, ilk bablarda gəlmişdi. Burada məqsəd bu hədisləri gətirməkdə vitr sözünün yek tək mənası gəlməyinə və tək ədəd mənasına gəlməyinə dəlil gətirmək idi. Hətta onun lüğəti mənasını, əslini araşdırmaq üçün. İslahı mənası, Əbu Malik belə sadə bir tərif gətirir. Deyir ki, salatul vitri hiyə salatun tüfəülü mə beynə salatil işayi və tulu'ul fəcr. O, bir namazdır. Elə bir namaz ki, işa ilə sübh namazından qabaq, yəni sübhə kimi qılınan bir namazdır. İşa ilə sübhə kimi qılınan bir namazdır. Və o həmin namazdır ki, gecə namazları onunla xitam edilir. Yəni, o namazların sonuncusudur. Namazlar sanki bir açar kimi onunla bağlanır. Və buna görə vitr adlanır. Niyə görə? Çünki həmin axırıncı rəkat tək rəkat olur. O tək rəkat bir rəkat da ola bilər, üç də ola bilər və daha çox ola bilər tək olmaq şərti ilə. Sonra vitr namazının əslinin nə olmasında ixtilaf ediblər. Kimsə bu namaz təhəccüd namazının bir hissəsi dedilər və o təhəccüd namazının ta özüdür dedilər. Kimisə də o təhəccüd namazı deyil deyə dedilər. Bu haqda Əl-Məcmu' Linnəvəvəyə baxa bilərsiniz. 4-cü mücəllət, 480-ci səhifə. Vitr namazının hökmü. Biz hökm deyəndə nə nəzərdə tuturuq? Əhkəm-i təklifiyyə. Əhkəm-i təklifiyyə. Yəni sünnətdirmi, vacibdirmi, aydındır, haramdırmı, nədir, aydındır. Hökmünə gələndə isə elm əhli vitr namazının hökmündə iki məşhur görüşə ayrılmışlar. Birinci görüş vitr namazını vacib dedilər və bu İmam Əbi Hənifənin məşhur məzhəbidir. Və İbn Munzir rahimehullah bu görüş haqqında deyir ki, İmam Əbi Hənifəyə bu görüşdə müvafiq olan və bu görüşü ilə razılaşan kimsəyi tanımıram ki, kimsə vacib desin ondan başqa. Yəni, yalnız İmam Əbi Hənifə bunu vacib görür. Deyir ki, vitr vacibdir. Dəlillər, birinci, Əbi Hureyranın mərfu' hökmü ilə gətirdiyi hədisdə Mən ləm yu'tir fələysə minnə Vitri qılmayan bizdən deyil hədisi. Hədis Axracı Əhməd və bu hədis zəif hədistir. İkinci dəlil Əbi Əyyub mərfu' yəni hökmü ilə yəni mərfu' Əbu Əyyub deyir ancaq söz onun deyil Allah Rasulü sallallahu aleyhi ve sellem çünki əmrlər və nəhilər ondan gələ bilməz, sahabədən gələ bilməz. Mərfu' hökmü ilə Əl-vitru haqqun deyir Fəmən əhəbbə ən yu'tira bi xəmsin fəliyəfəal وَمَنْ أَحَبَّ أَنْ يُؤْتِرَ بِثَلَاثٍ فَلْيَفْعَلْ وَمَنْ أَحَبَّ أَنْ يُؤْتِرَ بِوَاحِدَةٍ فَلْيَفْعَلْ hədisi. Əbi Əyyub Ənsarinin hədisində əl-vitru haqqun deyir. Vitr haqqdır. Burada haqq lüğəti mənası nədən nəzərdə tutulur? Lüğəti mənalarından da biri vacib mənasına gəlir. Utliqa izə utliqa arad bihi şeyən axır. Burada nə nəzərdə tutulur? Əl-vitru vacibun mənasına gəldi sanki. Çünki haqq kəlməsinin lüğəti mənası və yaxud da ki, istilahi usul fik mənası vacib mənasına gəlir. Sanki deyir ki, vitr namazı vacibdir. Fəmən əhəbbə ən yu'tira bi xəmsin Kim istərsə onu 5 rəkat ilə tamamlasın, təkləsin yəni. Kim istərsə 3 rəkat vitr etsin. Kim istərsə tək bir rəkat qılsın. Bu hədis isə məvqufdur. Axracahu Abu Davud və Nəsəy və Əhməd Və o, hədis alimlərinə görə məvquf olsa da hədis səhih sayılır burada. Üçüncü dəlil,
Əbi Basranın yenə də mərfu hədisi, Əbu Basra deyir, əslində deyən o deyil. Ehtimal var ki, deyən nədir? Peyğəmbərdir. Çünki əmirlər və nəhilər ondan gəlir. Ancaq kəlimə Əbu Basradan gəldiyinə görə aydındır, mərfu hükmünü alıb. İnnəllaha zədəkum salatən və hiyə salatul vitri. Buyurur ki, həqiqətən Allah sizin üzərinizə daha bir namaz artırdı və o vitr namazıdır. فَصَلُّوهَا فِي مَا بَيْنَ الْعِشَاءِ وَاِلَى الْفَجِرِ Qılın onu, işa ilə fəcir arasında. Bu hədis isə Axrəcəhu Əhməd və Tahavi və o İrvanın və başqa kitabların turuqları ilə götürsən, ümumilikdə səhihdir və şeyximiz Əlbəni rahimahullah hədisi səhih görür. Dördüncüsü, İbni Umarın yenə mərfu. Sanki İbni Umar deyir, əslində İbni Umar demir. Çünki bu sözü Peyğəmbər sallallahu aleyhi ve sellemdən eşitmək mümkün ola bilər. İcəalü əxrə salatikum billeyli vitran. Gecənin son axırıncı namazını vitr edin. Yəni, vitr ilə gecənin namazını bağlayın. Mənasına gəlir. Hədis Səhih Buxari müslimdə gəlir. Əbi Səid ondan gələn yenə mərfu hədisində Əvtiru qabli ən tusbihu. Bunlar fikir verin, hədislərin zahir hamısı əmir formasını təşkil edir. Əvtiru qabli ən tusbihu. Sabahlamamışdan qabaq vitri qılın. Yəni, sabah açılmamışdan qabaq vitri qutarın, qılın mənasına gəlir. Hədis İmam Müslimin hədisidir. Hədis səhihdir. Həmçinin Tirmizidə var, və Nəsai və İbn-i Macədə. Altıncı dəlil. Ayşə anamızın hədisi radiyallahu anhə və anhum əcməin kənən nəbiyyü sallallahu aleyhi və səlləm yusalli minəl leyl fəizə əvtərə qalə qumi fəvtiri yə əişətü. Ayşə anamız deyir ki, Allah Resulü sallallahu aleyhi və səlləm gecə namazına qalxardı. Vitr namazına çatan deyirsə məni uyadar, ey Ayşə, dur, qalx və mənimlə bərabər vitri qıl deyərdi. Bu hədisi İmam Müslimin və Buxarinin mislində bu hədis Buxarədə də keçir. Həmçin, hədis səhihdir. Deməli, birinci görüş nə idi? İmam Əbi Hənifənin məşhur məzhəbindən vitr namazı vacibdir. Biz dedik ki, bu məsələdə iki dənə məşhur görüş var. Birinci görüş vacibdir. İkinci görüş isə o, müəkkəd sünnətdir. Və səhih də budur. Racih, tərcih olan görüş, səhih olan nədir? Bu, sünnət müəkkəddir. Və bu, cəmahir əhlil elmin görüşüdür. Həmçinin sahabələrdən və tabinlərdən və təba tabinlərdən, həmçinin İmam Əbi Hənifənin sahibləri də bu yoldadır. Muhammed İbn Həsən və Əbi Yusuf və başqaları. Yaxşı, Əbi Hənifə məzhəbində olanların bu güclü dəlillərinə cavab nədir? Dedilər ki, hədislərin əksəriyyəti zəifdir. Səhi olanlar da vardır, bəli. Və o səhi olan hədislər, bütün hədisləri vitir babında cəm eləsək, ümumilikdə vacibdən sünnət hökmünə indirilir. Dedilər ki, hansı hədislərdir ki, bu cürə açıq vacib əmrləri, əmr formalarını sünnətə indirir, deyir, bu satçı bu hədisləri dinləyin. Biləcəksiniz ki, vitir babında gələn hədisləri cəm eləsək, bütün hökmü vacibdən bir dərəcə aşağı düşür və olur sünnə müəkkədə, tərk olunmayan sünnət. Birinci, Talha İbni Abdullah hədisi. Talha İbni Abdullah fərraculi ləzi cəə yəsəlün nəbiyyə sallallahu aleyhi sələm fəqal. Talha İbni Abdullah bir kişi haqqından danışır ki, Allah Resulü sallallahu aleyhi və sələm yanına gəlib soruşdu. Və soruşulanda dildi ki ona dildi ki, Allah sən üzərinə 5 namaz yükləyib, yəni onu mükəlləf edib. O namazların gecə və gündüz nəsibləri var. Gecə namazları nəsibi məğrib, işə və sübh namazları. Gündüz nəsibi də zöhür və əsrdir. Yəni, fərz namazları Allah 5 namaz yükləyib sənə. Həmin bədəvi insan, həl aləyyə qeyrihə, mənim üzərimdə başqa bir vaciblər də varmı bu namazlardan? Allah Resulü sallallahu aleyhi ve sellem lə dedi, xeyr, xeyr, ən tatavva, illə ən tatavva, xeyr, yalnız nafilələr etsən. Yəni, nə eləsən bunu əlavə nafilə salacaq. O zaman həmin kişi dedi ki, vallahi, lə əzidu alə həl, and olsun ki, Allah 5 namazdan qırağa heç nə qılmayacağım.
5-in üzərinə artırmayacağam. Və lə ənqusu, nə artıracağım, nə də azaldacağım. Və Allah Resulü sallallahu aleyhi və səlləm həmin insan çıxıb gedəndən sonra dedi ki, əfləhə in sadaq. Dediyi kimi eləsə, dediyində sadiq çıxsa, səadətə çatacaqdır. Bu hədis neynədir? Vitri vaciblikdən çıxartdı. Çünki burada 5 namazın ismini zikr etdi. Aydındır, demədi 6-cı namaz. İkinci hədis, ikinci dəlil, İbn Abbas, Ənnə Rasulullah sallallahu aleyhi ve selləmə ləmmə bə'əfə Muazən iləl Yəmən. Məşhur Muazın Yəmənə göndərilmə hadisəsində İbn Abbas belə rivayət edir. Allah Rasulü sallallahu aleyhi ve selləm Muaz ibn Cəbəli Yəmənə göndərəndə İnnəkə tüqaddimu alə qavmin min əhli kitab. Sən kitab əhlindən olan bir tayfə ilə üzləşəcəksən. Başqa rivayətdə sənə kitab əhlindən olan bir tayfə gələcək. Fəliyəkun əvvələ mə tədruhum iləyhi ibadətullah. Sənin ilk çağırdığın çağrı Allaha ibadət etmək olsun. Dəvətin buna ibadət olsun. Əgər onlar bunu qəbul eləsələr, onlara çatdır ki, Allah-u Teala onların boynuna gündə 5 kərə namaz qılmağı vacib etmişdir. Gecə və gündüz. Bu hədis uzun hədistir. Əşşahid hədistən olan bizə fayda. Hədisə gələndə hədis səhiddir. İmam Buxarin Müslimin hədisidir. Yuxarıdakı hədis də keçən dərslərdə götürmüşük. Hədis səhiddir. Hədisdən fayda nədir? Dedilər ki, Allah Rasulü sallallahu aleyhi ve selləm Muaz ibn Cəbəli həyatın sonunda göndərir. Hətta fikir verin, Muaz ibn Cəbəl qayıdanda Peyğəmbər səsə artıq dünyada yox idi. Və demir ki, get və deyilən ki, 6-cı namazda vacib eləmişəm. Fikir verin. Deyir ki, kitab əhli gələndə dəvət haradan başlayacaq, sonra nəyə keçəcək? İkinci mərhələdə deyilən ki, Allah 5 kərəm namaz qılmağı əmr etmişdi və demədi ki, 6 kərəm. Və bu hədis, vitir babını da əhatə elədiyinə görə, vitir babında gələn hədislər, əlaqsız zəiflər qırağı qoysaq, vacib hökmündə olan zahiri, vacibi xatırlanan hədisləri bir dəcə aşağı salıb sünnət hökmünə indirir. Üçüncü dəlil, Əbi Hureyra, Ənə Nəbiyyə sallallahu aleyhi və sələmə qal, As-salavatul xamsu vəl-cümətu iləl-cümə kəffaratun limə beynəhünnə mə ləm təğuşşəl kəbəir əv tuğuşşəl kəbəir. Allah Rasulü sallallahu aleyhi və səlləm Əbi Hureyranın çatdırdığı hədisində belə buyururlar. 5 namaz. Cümə ilə cümə namazı arası olan şeylərə kəffarədir. Yəni, olan günahlara kəffarədir. Yəni, 5 namaz, hər namaz digər namaz arası və cümə namazı ilə cümə namazı arası arasında olan günahlar üçün kəffarədir. Böyük günahlara tövbə eləmək şərti ilə. Bu hədis də İmam Müslimin hədisidir. Hədis səhihdir. Həmçinin Tirmizi və İbn-i Macə. Hədisin bizim mövzumuzla nə əlaqəsi var? Demədi 6 namaz. 5 namaz. 5 rəqəm gəldi. Və həmçinin vitrin ismini zikir etmədi. Fikir verdiniz. 4-cü dəlil İbni Omar. Ənnə Rasulullah sallallahu aleyhi ve selləmə kənə yu'tir aləl bə'ir. İbni Omar deyir ki, Allah Rasulü sallallahu aleyhi ve selləmin dəvənin üzərində vitir qılmasını gördüm. Yaxşı, bunun bizim mövzunun əlaqəsi var. Çünki biz bildik ki, nafilə yalnız qılına bilər. Dəvənin üzərində, rahilənin üzərində. Fərz namazların rahilənin üzərində qılması qadağandır bizdə. Bilirsiniz bunu. Və dedilər ki, əgər vitir vacib olsaydı, Allah Rasulü sallallahu aleyhi ve selləm yerə düşüb onu yerdə qılmalıydı. Dəvənin üzərində qıla bilməzdi. Aydındır bu dəlil. Bu dəlil də İmam Buxari Müslimin hədisidir. İbn Umarın gətirdiyi bu rivayət nəql səhihdir. 5-ci dəlil İbni Muhayrizin hədisində bir nəfər kişi Əbə Muhammeddən, yəni ansari bir kişi Əbə Muhammeddən vitr haqqında soruşur. Əbə Muhammed də həmin kişiyə vitr namazı vacibdir. 5 namaz vacib olan kimi buyurur. Həmin insan da qaça-qaça gəlib Ubadət ibn Samitə şikayət edir sahabəyə. Ubadə bu sözləri eşidib qəzəblənir və deyir ki, xeyr, kəzəb Əbə Muhammed. Əbə Muhammed kəzəb. Burada kəzəb Qureyş ləhcəsində aldatdı yox, yalan danışdı yox, yəni axtab. Xata etdi mənasına gəlir. Bu da lüğətdir. Qureyşlilər
xata eləyən, yəni qələt eləyən, qələt eləyən, xata eləyən insana kəzəb kəlməsini istifadə edirlər. Bu qədəşi nəşəsidir. Bu da sinonumdur. Çünki sahabilə haqqında yalnız əhl-i sünnə hüsnü zənnində ola bilər. Allah xüsus, əlhamdülillə, ispat olunub ki, dəlillərlə Qureyş ləhcəsində kəzəb nədir? Xata edilənə də deyilir. Aydındır. Sahabə sahabəyə kəzəb sözü deyə bilməz, mümkün deyil. Çünki onlar hamısı ulul. Aydındır. Və burada kəzəb, yəni əxta, Əbu Muhammed. Əbu Muhammed xata etdi. Mən isə Allah Rasulü sallallahu aleyhi ve sellemdən belə eşitdim. Xamsu salavatin iftaradahunnallahu alə ibadih. Allah qulların üzərinə yalnız 5 namazı fərz etmişdir. Aydındır. Bu hədis, hədisin isnadı ixtilaflıdır. Onu səhih görənlər və zəif görənlər də var ulema arasında. Əbu Malik onlar arasında zəif görənlər görüşünü seçir. Və bu hədis Hukmu Tarikis Sala kitabında da gəlir ilə axır. Hədisdən çıxardılan fayda nədən ibarətdir? Yəni, sahabə danır və onun xata olmasını elan edir ki, xeyr, vitir vacib deyil. Qardaşı xata etmişdir. Allah Rasulü sallallahu aleyhi ve sellem Allahdan qulların üzərinə vacib etdiyi 5 namaz haqqında xəbər vermişdir. Sonra hədis-i Cabir 6-cı dəlil. Salla bina Rasulullah sallallahu aleyhi ve sellem fi şəhr Ramazan 8 rəkaat və əvtər. Cabir deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem Ramazanda bizə 8 rəkaatlıq namaz qıldırdı və vitirlə tamamladı. Fələmmə kənətil leylə əl-qabilə ictəmə'nə fil məscid. Gələn gecə də biz həmin məscidə gəldik və vərəcəvnə ən yəxrucə fəyusalli binə və ümid edir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem yenidə məscidə çıxıb bizə namaz qılaracaq. Ta sabahlayana kimi, yəni sabah namazı vaxtı girənə kimi orada gözlədik və çıxmadı Allah Rasulü sallallahu aleyhi ve sellem. Dedik, ya Rasulallah, rəcəvnə ən təxrucə fətusalli binə fəqalə inni kərihtu əv xəşitu ən yüktəbə aleykumul vütür. Dedilər, ey Allahın Rasulü, ümid edirdik ki, çıxarsan da bizə yenə də teravih namazı, yəni qiyamul leyl, vitir namazını qıldırasan, Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurdu, inni kərihtu əv xəşitu ən yüktəbə aleykumul vütür. Qoxdum ki, vitir namazı sizin üzərinizə vacib edilər. Ona görə çıxmadım. Bu hədis keçən dərslərimizə götürmüşük. Axracahu İbn Hüzeymə və Abu Ya'la və İbn Hibban. Hədisin bu mətni zəifdir. Və bu hədisi isbat edən digər eyni mətnli hədislər də var. Fayda. Şeyxül İslam İbn Teymiyyə rahimehullah vitir namazını bir halda vacib görür. Kimdir? Bir halda vacib görür. Çünki dərsin əvvəlində dedik ki, vacib görən yoxdur Əbi Hənifədən başqa. Düzdür? Çünki Əbi Hənifə rahiməhullah məzhəbində mütləq olaraq o namaz vacibdir. Heç bir zaman tərk oluna bilməz. Aydındır? Ancaq Şeyxül İslam İbn Teymiyyə nə seçir? İxtara Şeyxül İslam İbn Teymiyyə rahiməhullah ənəl vitrə vacibun alə mən ləhu vırdun min qiyamil leyl. Yalnız o kəsin üzərində vacibdir ki, qalxıb gecə namazını qılmağa, sonra vitir qılmır. Hara qılmırsan? Gecə namazını qılmırsan, vitirsiz qutarırsan, sonra sübh namazını gözləyirsən, həmin insana vacibdir. Aydındır. Şərti gördünüz. Şeyxül İslam İbn Teymiyyə hansı halda vitir namazı vacib görür? Fayda babından. Adam gecə namazlarına nəsib olar, müvəffəqdir. Hər dəfə qalxır, maşallah, gecə namazı qılır 2-2-2-2-2-2. Aydındır. Və gecədən vitirsiz çıxır. Həmin halda vitir eləmək vacib olur. Madem bu insanın gecədə nəsib var. Əbu Malik deyir ki, لَعَلَّ مُسْتَنَدَهُ قَوْلُهُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ اِجْعَلُوا آخِرَ صَلَاتِكُمْ بِاللَّيْلِ وِتْرًا Əbu Malik deyir ki, dedim ki, ola bilsin Şeyx İslam İbn Teymiyyənin bu görüşə gəlməsinin səbəbi bu hədisdir. Namazlarınızın sonunu vitir edin, əmr forması. Aydındır. Çünki bu insanın gecə namazı var. Vitir də gecə namazından bir hissədir. Gecə namazının bəlkə də özüdür bəzi görüşlərə görə. Aydındır. Nətər bu insan gecə namazı vitir eləməsin və Allah Rasulü s.a.v. həmin namazın sonunu vitir, yəni təkləşdirməyə əmr etmişdir. O da necə olur, əziz qardaşlar? Misal üçün, sizdən biriniz gecə namazına qalxır. Maşallah, iki cüz oxuyur hər dəfə. Maşallah, əzbərindən.
2 rəkat qılır, 2 rəkat qılır, 2 rəkat qılır və hiss edir ki, məsəl üçün qolunda fəcr saatı var. Fəcr saatı siqnal verir ki, 5 dəqiqədən sonra əzan vaxtı girir. Artıq bu hiss elədi namazın içində nədir? Sübh namazı əzan veriləcək. Sübh namazın əzanı zamanı vitr namazı qəza sayılır. Nə edir? Axırıncı, baxma qiyam-ı leylə də, axırıncı namazı tək qılır, təkləşdirir. Hələ namazın içində. Niyyəti avtomatik vitrləşir. Axırıncı 2 rəkat əvəzinə 1 rəkat eləyir namazdan çıxır. Və olur onun üçün vitr. Aydındır, bu caizdir. Niyə görə caizdir? Çünki vitr gecə namazındandır. Və gecə namazı da vitrdəndir. Və yaxud vitr gecə namazının ta özüdür, digər görüşə görə. Aydındır və gecə namazı da vitrdir. Və həmçin bu hədis onu göstərir. İcəalu əxirə salatikum billəyir vitrə. Namazınız, gecə namazının sonunu təkləşdirin. Aydındır. Vaxt vitr. Vitrin vaxtı. Əcmə əhlül ilmi alə ənə mə beynə salatil işə ilə tulu'ul fəcri vaxtul vitr. Elm əhli icma etmişlər ki, vitr namazın vaxtı işə namazından sonra başlayıb, sübh namazına kimidir. Bundan sonra onlar başqa bir məsələdə ixtilaf etmişlər. Sübh namazı girəndən sonra vitri qılmaq onlar məsələsində ixtilaf eləmişlər. Və bu ixtilaf 5 görüşə ayrılır. Bu 5 görüşdən ən məşhur 2 görüşlə kifayətlənək. Birinci görüş odur ki, sübh namazı girəndə vitr namazı avtomatik qəza sayılır. Və səhih budur, inşallah. Vitr namazı qəza sayılır, səhih budur. Ancaq indi ixtilaf nədən ibarətdir? Sübh namazının əzanı verilib, insan indi vitri qəza elə bilər, sonra sübh namazının sünnətini qılsın. Bu məsələ də gəlir. Birinci görüş, lə yəcüzü bəni tulu'u fəcr. Elə ki, fəcr tıla etdi, yəni sübh namazı vaxtı girdi, vitr namazı qıla bilməzsən. Bu da Əbi Yusuf və Muhammed ibn Həsən, yəni Əbi Hənifə məzhəbinin ulemalarının, həmçin İmam Əbi Hənifənin görüşüdür. Və Süfyan-ı Thəvri və İshaq və Ata və Nəxai tabinlərdən və Səid ibn Cübeyr və huvə mərviyyun an ibn Umar. Rahimahullah bu görüşdədilər. Nə deyirlər? Sübh namazı girəndə artıq vitr namazı qılmaq olmaz. Yəni, söhbət gedir əda, qəzadan yox. Əda. Vitr namazı vaxtı çıxıb. Dəlilləriniz, dedilər ki, Xaricə ibn-i Hüzeyfənin hədisi bundan öncə keçdi. Fəsəllüvhə mə beynəl işəi ilə tülü'ül fəcr hədisi. Allah Rasulü sallallahu aleyhi ve sellem əmr gəlir ki, onu işə ilə sübh namazı arasında qılın. Hədisi şeyximiz Əlbəni rahiməhullah səhih görür. Və bu hədis gəlib keçən dərslərdə Əl-İrva 423. İkinci dəlil, hədis Əbi Səid mərfu'an əvtiru qablə ən tusbihu sabahlamamışdan qabaq vitirlə namazını tamamlayın, yəni vitiri qılın hədisi. Əbi Səid Peyğəmbər sallallahu aleyhi ve sellemdən belə rivayət edir. Bu hədis də keçən dərslərdə gəldi, hədis səhihdir. Və digər hədisin ləfzində mən ədrakə subhə və ləm yu'tir fələ vitrə ləh. Sübh namazı gəlib çatandan sonra vitri etməyənin vitri yoxdur. Hədisidir. İsnadı səhihdir. Əxrəcə İbn-i Xüzeymə və İbn-i Hibbən və Al-Hakim və Al-Beyhaqi. Üçüncü dəlil. İbn-i Umar. Ənə Nəbi Salsam qal, bədiru subhə bil vitr. Vitri vaxtında qılın sübh namazı girməmiş. Vitri vaxtında qılın sübh namazı girməmiş. Bu hədis də İmam Müslimin hədisidir və Əbu Davud və Tirmizi və Əhməd hədis səhihdir. Və dördüncü hədis yenə də İbn Umar hədisidir. Salatul leyli mathna mathna fa iza khashiya subha salla rak'atan wahidatan tu'tiru lahu ma qad salla. Gecə namazı İbn Umar Allah Resulü sallallahu aleyhi ve sellem'e belə çatdırır ki mathna mathna 2 2 2'dir. 2-2'dir yani. 2 rəkat, 2 rəkat, 2 rəkatdır. Sizdən biriniz sübh namazının girməsini zənn edərsə, evet, qorxarsa, ehtiyat eləyərsə, yəni bilər ki, artıq sübh namazı, yəni hiss edir ki, müəzzin qalxır, hiss edir ki, mikrofonun səsi açıldı, hiss edir ki, misal üçün, fəcr saatı qolunda siqnal verdi, artıq vitir namazı vaxtı, sübh namazı vaxtı girdi. O zaman neynəsin? Axırıncı qıldığı namazı bir rəkat eləyib namazdan çıxsın.
Salla rak'atan vahida tu'tiru lehuma qad salla. Və bu ondan qabaqki qıldığı namazların vitri sayılır. Bu hədisdə yuxarıdakı məsələni açıqladı. Fikir verin. Salla rak'atan vahidatan tu'tiru lehuma qad salla. Tək rəkat qılar, vitr eləyər bundan qabaqki qılan namazına vitir kimi. 5-ci dəlil. Yenə də İbn Ömərdən qali izə kənəl fəcru faqad zəhəbət salatul leyli vəl vitru fə inna rasulullah sallallahu əleyhi və səlləm qal əvtiru qabl fəcr. Deyir ki, fəcr namazı girdi, artıq vitr namazın vaxtı çıxdı. Çünki Allah Resulü sallallahu əleyhi və səlləm bizə belə demişdi: "Əvtiru qabləl fəcr." Fəcr namazı girməmişdən qabaq vitri qılın. Bu hədis də səhihdir. Axracəü Tirmizi və İbn Xüzeymə və Hakim və Beyhaqi. Deməli bu görüşə görə nədir əzizlərim? Vitr namazının vaxtı yalnız sübhə kimidir işadan sonra sübhə kimidir. Sübh namazı girəndən sonra vitr namazını qılmaq olmaz. Kim qılarsa yalnız qəza niyyəti ilə qıla bilər. Sübh namazı vaxtında əgər qılmalı olsa. Ancaq qəza qıla bilər. Əda kimi sayılır. Aydındır. Bu birinci görüşdür. İkinci görüş nədir? 5 məşhur görüşdən ikincisi də sübh namazı girəndə vitr namazı qılmaq olar görüşüdür. İkinci görüş. Səhih də birinci görüşüydü, bildiniz də. Səhih də birinci görüşdür. İkinci görüşə gələndə isə İmam Malikin və Şafiinin və İmam Əhmədin və Əbu Thəvrun, yəni cümhurun görüşüdür ki, sübh namazı vaxtı girəndə vitr qılmaq olar dedilər. Dəliliniz dedilər ki, sahabələrin əksəriyyəti cüllü sahabə belə eləmişdi. Fəcr namazı girəndə vitr qılardılar. İbn Məsud belə eləmişdi, İbn Abbas belə eləmişdi, Ubadət ibn Samit belə eləmişdi, Əbu Dərdə belə eləmişdi, Hüzeyfə belə eləmişdi, Ayşə anamız belə eləmişdi və sahabələrin heç biri onları inkar etməmişdi. Və əməllər onlardan sabitdir, dedilər, bəli, sabitdir. Dedilər, o zaman Əbu Malikdir. O zaman onların qıldığı vitr nədir? Qəza hökmündədir. Qəza hökmündədir, əda hökmündə deyil. Çünki onlar gecə namazlarını qoruyardılar. Və hərdən də ki, kiminsə nəsibində gecə namazı olmaz. Bu çox təbiidir. Və o zaman sübh namazı girəndə qalxıb vitr qılar və sonra sübh namazının sünnətini və başqa namazı qılardı. Və racih əlləzi yəzzəhuru ənəl əvvəl ərcəh. Mən də Əbu Malikin görüşünü özünə seçdim və seçim sizindəyiz, qardaşlar. Burada zorluq yoxdur. İstəsəz ikinci görüşü seçə bilərsiniz. Çünki ikinci görüş cümhurun görüşüdür. İmam Malik və Şafi və Əhməd, Əbu Thəvr ayındır. Dəlil də ki, sahabələrin bunu etməsi. İxtilaf bir dənə nədədir? İxtilaf onların qıldığı bu vitir. Vitir hökmündədir, yoxsa qəza hökmündədir? Bir dənə ixtilaf bunlardır. Hətta ulemə arasında onu əda hökmündə görənlər də var. Və racihi siz seçin. Şəxsən mən özümə Əbu Malikin, kitabın sahibinin racihini seçdim. Əlləzi yəzhar birinci görüş nədir? Səhihdir. Dəlillər, çünki dəlillər həddindən artıq güclüdür birinci görüşdə. Aydındır. Diqqətlə dərsə qulaqsaz, görərsiniz ki, birinci görüşün dəlilləri aydın və çox güclüdür. Ancaq sahabələrin bu feyli, zahir, onlar nə edirlər? Necə İbn Rüşd kitabında bidət müştəhəddə gətirir? Onlar nə edirlər? Onlar bunu görmür, qəza niyyəti ilə qılardılar, ədə niyyəti ilə yox. Min bəbil qaza ilə min bəbil ədə. Və innəmə yəkunu qavluhum xiləfil əthar. Yoxsa əks halda onların əməlləri deyilən əmrlərə muvafiq olmazdı. Əgər onlar onu aydındı, qəza niyyətlə qılmasaydı. Bu İbn Rüşdün gətirdiyi fikri bir görüşdür, çox güclü görüşdür. Deyir ki, əgər bu qəza sayılmasaydı, qəza etməsəydilər, ədə etsəydilər, o zaman onların bu əməlləri verilən əmrlərə müxalif olacaqdı. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm açıq şəkildə əmr vermişdi, nə zaman qılmağa. لو جعلوا صلاة بعد الفجر من باب الأداء فتأمل ثم إنه ينبغي أن تتأمل صفة النفل في ذلك عنهم إلى آخر كلامه الله سبحانه وتعالى işte faydalardan etsin. Dərs davam edir gələn dərsdə və onun müstəhəb vaxtı haqqında olacaq. Və sallallahu alə nəbiyinə Muhammedin və alə alihi və sahbi ecmain. Bu dərs sizə ixlasla.com saytı tərəfindən